Bakının Suraxanı rayonunda sevgilisi tərəfindən şiddət görən qadın polisə müraciət edib. Milli AS bizim. Mediaya istinadən bildirir ki, Suraxanı rayon polis idarəsinin 31-ci polis bölməsinə müraciət edən Leyla Vəliyeva qeyri-rəsmi münasibətdə yaşadığı 1981-ci il təvəllüdlü Asif Səmədov adlar şərtidi tərəfindən şiddətə məruz qaldığını bildirib. O bildirib ki, Asif ona şiddət göstərib, spirtli içkilər qəbul edərək onu narahat edib, təhqir edib. Zərər çəkmiş izahatında Asif tərəfindən döyüldüyünü də bildirib. Asif isə izahatında göstərib ki, birlikdə yaşadığı Leyla ilə aralarında mübahisə yaranıb və bu səbəbdən onu itələyərək xəsarət yetirib. Asifin barəsində İnzibati Xətalar Məcəlləsinin 157-ci maddəsi ilə ittiham elan edilib. Suraxanı rayon məhkəməsinin qərarı ilə Asif 20 gün müddətinə inzibati qaydada həbs edilib.